Sərhədlərin müəyyənləşdirilməsi zamanı Azərbaycanın mövqeyi ondan ibarətdir ki, Cənubi Qafqazın Sovetləşdirilməsindən sonrakı mümkün olan xəritələr nəzərə alınmalıdır. Bunu prezident İlham Əliyev ADDA Universitetində keçirilən Cənubi Qafqaz inkişaf və əməkdaşlıq mövzusunda beynəlxalq konfransda bildirib. Biz diqqəti sadəcə bir xəritəyə yönəldə bilmərik. İrəvanın Azərbaycanın bir hissəsi olduğu 1918-ci ildən başlayaraq bir çox xəritələr olub. Eləcə də Zəngəzurun Azərbaycanın bir hissəsi olduğu 1920-ci ilin noyabrından əvvəl. Hazırki İran-Ermənistan sərhəddində azərbaycanlılar məskunlaşmışdılar və buranın erməni xalqı ilə heç bir əlaqəsi yox idi. Zəngəngəzurun Ermənistan'a verilməsi 1920-ci ilin noyabrında Sovet hökumətinin qərarı idi. Amma Ermənistan'a verilərkən o indiki kimi 42 km deildi. Daha dar idi. Amma sonradan müxtəlif hilələrlərlə Ermənilər İranla yeganə sərhədləri olan bu ərazini genişləndirdilər. Ona görə də bizim mövqeyimiz budur ki, biz məsələn 1918-ci ildən və ya daha əvvəldən başlayaraq 1991-ci ildə Sovet İttifaqı dağılanadək bütün xəritələri götürəcəyik. Amma əlbəttə bu bizim birgə işçi qrupumuzun müzakirələrinin bir hissəsi olacaq. Prezident həmçinin vurğulayıb ki, biz keçmiş məcburi köçkünləri öz yurdlarına qaytaracağıq. İşğaldan azad edilmiş torpaqlarda görülən hər bir iş yalnız Azərbaycan büdcəsinin maliyyə mənbəyi ilə həyata keçirilir. Heç bir ölkədən, heç bir beynəlxalq təşkilatdan 1 dollar da gəlməyib. Təbii ki, bu ədalətli deyil. Bu ikili standartlardır, amma nə edib biz bu dünyada yaşayırıq. Amma hər halda kiminsə bizə kömək edib etməyəcəyindən aslı olmayaraq ərazini təmizləyəcəyik. Təbii ki, bir az çox vaxt alsa da biz keçmiş məcburi köçkünləri öz yurdlarına qaytaracağıq və Qarabağı yenidən quracağıq ki, bu da dünyaya nümunə olacaq. Gedədəki ada universitetində Cənubi Qafqaz inkişaf və əməkdaşlıq mövzusunda beynəlxalq konfrans keçirilib. Prezident İlham Əliyev konfransda iştirak edib.